اللهم صل على محمد وآل محمد وأجل فرجه. أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. ولا حول ولا قوة إلا بالله العلي العظيم. الله تبارك وتعالى قرآن كريمde buyurur. أعوذ بالله من الشيطان الرجيم. فَاسْتَقِمْ كَمَا اُمِرْتَ وَمَنْ تَابَ مَعَكَ. Ya Resulullah, özün və sənə iman gətirən xalis müminlərlə, iman əhli ilə Qur'an Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləm və Əhl-i Beyt aleyhissalamla bir yerdə İlahi hüquq və qanunların, göstərişlərin, əmirlərin yerinə yetirilməsində, həyata keçməsində, mübarizədə, müqavimətdə möhkəm olun. Artıq biz müqavimət bəhsinin dördüncü sütunu, yəni ilahi əhd peymana Əməl hər bir müqavimətçi üçün önəmli və zəruri olmasın araşdırmaqlıqla bəhsimizi davam edirik. Təbrik edirik bütün Qur'an Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləm və Əhl-i Beyt aleyhissalamın aşıqların üzümüzə gələn Əzəmətli bayramlar münasibəti ilə o bayramların yaxını Qurban bayramıdır ki, Həzrəti İbrahim əleyhissalam bəşəriyyətə bir peyğəmbər olaraq, bir nümunəvi kamil bəndə olaraq isbat elədi ki, insan əgər iradə eləsə, və xalis iman gətirsə, Allah təbarikə və təalanın bu cür ağır imtihanlarından üzü ağ çıxa bilər. Baxmayaraq ki, Həzrəti İsmail əleyhissalamın qurbancahda başı bədənindən ayrılmadı, Və Allah buna heç vaxta icazə verməzdi, amma imtihan idi. Bəzilərimiz nəinki başla, bədənlə, ən xırda dünya malı ilə imtihandan üzü ağ çıxa bilmirik. Bu dünyanın bədbəxtcəsinə olan, dünya malına olan həsrət, dünya malına olan Hərissik insanları çox şeylərdən saxlayır, çox fəzilətlərdən saxlayır. Dünya bu misaldadır ki, Allah təbarikə və təala insanları bu dünyaya müvəqqəti bir ömürlə gətirib və bu qədər neymət verib, bu qədər fəzilət, bu qədər kəramət, amma tapşırıb ki, sən bu dünyada nə qədər Mal yıxsın, nə qədər pul yıxsın, nə qədər özünə bir qursun, tiksin, heç birisi sənin olmayacaq. Atıb gedəsən, ona görə də dünyada yaşamaqla bahəm, özünə bir çarə qılıb, bir həyat sürməklə bahəm, əbədi axirətində olan evləri nəzərə sal və əbədi axirət evi tik. Orada olan azuqə ki, şiddətlə lazım olacaq, indidən o axirət aləminə özün üçün azuqə göndər, tədarük gör, əli boşlar orada atəşi cəhənnəmdən başqa bir şey görməyəcəklər. Aqil insan elmi nəzərisi, nəzəri nöqtəyi nəzərdən mariflənən bir şəxs, əgər Əməli nöqtəyi nəzərdən cəzbi ilahi eşq məhəbbətə qəlbində nail ola bilsə, istər-istəməz onun əməli də
hayata geçecek. Hazreti İbrahim Aleyhisselam bu ağır imtihandan üzü ağ çıxdı və Allah Tebarik ve Teala qoç qurbanı təyin elədi. Əlbəttə o qurbanlar zahirdə idi, amma əsl imtihanı Ağa Əba Abdullah Hüseyn Aleyhisselam Kərbəla meydanında verdi və sabahki artıq Ərəfə səhrasından Minaya qurban kəsməkdən ötürü getmədi. Allah yolunda mübarizə, müqavimət, zülmə qarşı, təcavüz və təcavüzkarlığa qarşı əməli nöqteyi nəzərdən mübarizə aparmaqdan ötürü müharibə meydanına tərəf üz tutdu. Və hər bir ya Hüseyn deyən Hüseynçilər də əgər özün Hüseynçi hesab edirsə, əgər Əhl-Beyt aşıqı hesab edirsə, bu yolun davamında, müqavimətdə, mübarizədə bütün malı ilə, bütün canı ilə, bütün vücudu ilə hazır olmalıdır. Əgər hazır ola bilməsə, deməli bu karvandan çox-çox uzaqdadır, bu karvanın izi ilə gedir, yetişə bilmir. Və ikinci böyük bayram, demək olar ki, ən əzəmətli İslamda olan bayram Qədirxum bayramıdır və bu bayram bizim üçün və bütün bəşəriyyət üçün yeganə bayramdır ki, bütün İslamla ölçülür, bütün İslamın 23 il ərzində təbliğ olunan zəhmətlərlə ölçülür, Quranla ölçülür bu bayram. Əgər bu əhd-peyman ki, Qədirxum səhrasında Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləm demək olar ki, müsəlmanların o məğzi ilə, elitası ilə hacıları ki, bütün şəhərlərdən, ölkələrdən gəlmişdi, onların vəzifəsin, onlarla əhd-peyman, onlarla beyət ki, İslam budur, yol budur, din budur, əqidə budur və sizin rəhbərləriniz budur və bu yolu getməlisiniz. Bu əhd-peyman bayramı, bu vilayət bayramı, Qədirxum bayramı İslamın nöqtə və sütunudur. Necə ki, Allah təbarik və teala Qur'an-ı Kerimdə Maidə surəsinin Maidə surəsində buyurur ki, Ya əyyuhər rəsul, bəlliq ma unzilə iləykə min rəbbik və in ləm təfəl, fəmə bəlləqdə risalətək. Əgər, ya Rəsulullah, sənə deyilən bu əmri, yəni vilayət-i əmir-əl-müminini, bütün həcilərin, bütün qadın, kişi, həccə gedən, bütün ölkələrdən gələn bu hacıların müqabilində münasib yerdə bəyan eləməsən, bu əhd-peyman bağlanmasa, bu mübarizə və müqavimət yolu və bu rəhbərlik elam olunmasa ki, hər fasiqdən müsəlmanlara rəhbər olmaz, hər yəzid və yəzid sifətlərdən diktatorlardan müsəlmanlar özünə rəhbər seçməlməlidirlər, özlərin bir millət olaraq, bir xalq olaraq İmam, Peyğəmbər, Əhl-Beyt əleyhissalamın özün rəhbər seçməlidirlər və onların olmayan dövründə onların yolun gedən mübarizə, müqavimət əhli, alimləri, müştehidləri və vilayəti fəqihi. Budur Qədirxum bayramı və hər bir müminə, hər bir Quran, Peyğəmbər, Əhl-Beyt əleyhissalamın aşiqinə bu əhd peymanı əməl eləmək, bu yolda mübarizə aparmaq, bu yolda müqavimət göstərmək, bu yolu müdafiə eləyib, bu yolda Əhl-Beyt xeymələrin bərpa eləyib, orada yığışmaq, bunlar hamısı əhd peymandır. Şəxsi məsələ deyil, dini məsələdir, əqidəvi məsələdir, vücudumuzdan da bizə artıqdır bu məsələlər. Necə Allah təbarik və təala buyurdu, əgər bunu deməsən, əgər bu məsələ elam olunmasa, yəni din gəlməyib, fəma bəlləqdə risalətə. Yəni heç bir 83-89 döyüş, irli, xırdalı, bu qədər müsibət, bu qədər təbliğat, heç birisini eləməmsən, niyə görə? Çün Əmir əl-Müminin Əli ibn-i Əbi Talib əleyhissalamın, yəni rəhbəriyyətin,
rəhbərliyi elam eləməmsən dünyada gedəndən sonra. Və bu Peyğəmbərimizin sonuncu həcci idi. Həc yeganə bir əməldir ki, bütün İslam aləmində, müsəlman aləmində ildə bir dəfə olur, müəyyən günlərdə və orada hamı ora gedib yığışa bilir. İldə bir dəfə ən böyük İslami bir konferans, İslam bir İslam ümmətinin bir yerə yığışdırdığı bir gündür. O gündən başqa müsəlmanlar heç bir gündə bir yerə yığışa bilmirlər. Ola bilər bəzi yerlərdə 5 ölkə, 10 ölkə yığışsın, amma bütün İslam məmləkətindən, şəhərlərindən həmin günü həc mərasimində gəlirlər, yığışırlar və vilayət bayramı, Qədirxum bayramı inşallah hamıya mübarək olsun. Bizlərə, sizlərə xoş ahalıza, xoş ahalımıza ki, bu məktəbin davamçılarıyıq və bu məktəbin yolunda çalışırıq və bu məktəbi istəyirik ki, bu müvəqqəti dünya ki, Allah bizə ömür verib, bu ömrün faydasından ən mühümü bundan ibarət idi ki, vilayət məktəbin, əhl-i beyt məktəbin dirildməkdən ötürü və insanlara çatdırmaqdan ötürü bu yolda malımızdan, canımızdan, bütün vücudumuzla iştirak eləyə bilək. Və əmma müqavimətin Qədirxum bayramına olan nisbəti və həmçinin Qurban bayramına olan nisbəti bundan ibarətdir ki, görürük, istər peyğəmbərlər, istər bizim peyğəmbərimiz sallallahu aleyhi və aleyhi və səlləm, istər Əhl-i Beyt aleyhissalam, Əmir-əl-Müminin, bunların hamısı gəlirlər Allah yolunda olunmuş əhd peymana əməl eləyirlər. Biz də ki, iman gətiririk bu məktəbə, bu yola və bu dinə, bu əqidiyə, biz də bu əhd peymanın içərisində qərar tutmuşuq. Əhd peyman fəqət onlardan ötürü deyil ki, Peyğəmbərimiz elə ki, bütün müsəlmanları yığdı bir yerə və öndə gedənləri, arxada gedənləri, hamısını saxladığı bir 2-3 gün orada qaldılar, hamı bir-bir bu vilayət bayramın, yəni rəhbərlik bayramın, yəni bəndələr məndən sonra, mən gedəndən sonra bu dünyada İslam məmləkətlərində, İslam ölkələrində rəhbərlik məsələsi gələcək qabağa. Yəzid və fasiqləri və diktatorları və imansızları, şərabxorları, qumarbazları gətirib başınızda rəhbər qərar verməyin. Müsəlmanlar, bunu demək istəyir Qədirxum bayramı. Kərbəla məktəbi bunu demək istəyir. Ağa İmam Hüseyin əleyhissalam rəhbərlik, yəni insanların Allah yoluna tərəf çəkilməsindən ötürü, Allaha tərəf gedməsindən ötürü, Allahın göndərdiyi Qur'anın tətbiq olunmasından ötürü bütün vücudundan keçdi, bir canından keçdi. Ondan ötürü keçmədi ki, getsin bir iddə Kərbəlayı olsun, qayıtsın buna desinlər Kərbəlayı, ziyarət eləsin, orada özün öldürsün, başına vırsın, amma qayıtsın, gəlsin yenə Yəzidin süfrəsində otursun, Yəzidlə, fasiqlərlə, diktatorlarla elə xoşbeş, onları da hələ müdafiə eləsin. Kərbəlayı bu demək deyil, Kərbəlayı olan bir yerdə, bir məntəqədə orada zülmə qarşı mübarizə getsə, haqsızlığa qarşı, ədalətsizliyə qarşı mübarizə, müqavimət başlasa, Kərbəlayilər və Kərbəlay eşqində olanlar, getməyənlər də ki, hələ gedib çıxa bilmirlər, amma Kərbəlaya ağlayırlar, bunlar ön cəbhədə, ön müqavimət sırada gedməlidirlər ki, bəli, biz Kərbəla aşıyıq. Yəni, biz Allahın bu bizə verdiyi Qur'anı, kitabı, əhl-i beyti, bunların yolun gedən bu yolu, bu nizami hüquq sistemin, bu rəhbərliyi biz başımızla almalıyıq. Biz bunu vücudumuzla almalıyıq. Harada olsa biz burada qabaqda gedməliyik. Çünki biz Kərbəla aşıyıq. Biz Kərbəlaya piyada gedirik hər ildə ki, ağa,
Heç nə rahat olma, mən hansı şəhərdəyəmsə, mən olan yerdə zülm olmaz. Mən olan yerdə sənin məktəbə kimsə birdən qalar orada, məsələn, sənin xeymələrin qalar orada, Əhləbeyt xeyməsi qalar, birdən pul tapılmaz, birdən yer tapılmaz. Nə danışsan, mənim evim qurbandır ya Hüseyn sənin xeyməyə, sənin balalarına, sənin getdiyin yola mən başımı qoyuram. Ona görə mən 3 gündür, 4 gündür gəlmişəm payı piyada ki, gələm salam ərz eləyəm sənə. Beyət eləyəm, əhd eləyəm, əhd peymanı bağlayam təzədən Kərbəla səhrasında sonra gedəm. Onlar ki, gedə bilmirlər, imkanları yoxdur, elə oradan uzaqdan əhd bağlayırlar ki, ağa, ya Hüseyn, səninlə əhd bağlamışam, birdən xeymələr alınar, birdən Əhl-i Beyt xeyməsi alınar, birdən sənin, sizin gətdiyiniz məktəb yolunda bir iş lazım olar, mən bütün vücudumla, malımla, canımla, bütün hər nəyim varsa sənin yolundadır, mən olan yerdə Əhl-i Beytə kimsə çəp baxa bilməz, mən qoymaram başqaları gəlsin, xərc eləsin, mənim nəyim var qoyaram Əhl-i Beyt yolunda. Budur Kərbəlanın məktəbi, Əhl-i Beyt əleyhissalamın məktəbi, Qədirxum məktəbi. Və elə ki, bu əhd-i peyman bağlandı, elə ki, bu Qədirxum vilayət bayramı eylam olundu, Allah təbarikə və təala yenə də başqa bir ayə nazil elədi Qur'an-ı Kərimdə. Nə nazil elədi? Elə ki, hamı gəldi, bir-bir əl görüşdü, beyət elədi, rəy verdi, qəbul elədi ki, bəli, ya Peyğəmbər, sənin gətirdiyin din haqqıdır, biz sənə də iman gətirdik. Bu elam elədiyin Əhl-i Beytə də, Qur'ana da, Peyğəmbər, sənin Əhl-i Beyt və Əmir Əl-Mömin əleyhissalamın vilayətin qəbul elədik. Ondan sonra başladılar bir-bir əl verdilər, təbrik elədilər, ya Əli, sən bizim rəhbərimizsən, sənin balaların bizim rəhbərimizdir, bütün nəyiz var, Peyğəmbər də durub baxır və qiyamət səhrasında da bu səhnəni gətirəcəklər hamısın və nəqtubu ma qəddəmu və asarəxum. Hər nə var, Allah buyurur, biz yazırıq da, çəkirik də. Mələkələr yazır da, çəkir də. Gətirəcəklər bu səhnəni, o beyət eləyib sonradan münafiq çıxanlar, sonradan Peyğəmbərimizin elə Əhl-i Beyti ki tapışırmışdı, bu Əhl-i Beytin üzərinə düşüb, bunları qətli am eləməkli, bunların balaların, Peyğəmbərin balaların, Əhl-i Beytin qətli am eləyib bir-bir sürgün eləməkli, bunların başını kəsməkli, bunların evlad, kişi xeylaqlarının, oğlanlarının, nəvələrinin, nəticələrinin, Peyğəmbərin nəvələrinin, nəticələrinin, İmam Hüseyn əleyhissalamın qardaşlarının, Əmir Əl-Mömin əleyhissalamın, yəni evladlarının üzərində at çapbağlıq, və bu zülüm, bu əzəmətli bir zülümü nə yer götürər, nə göy götürər. Bu günü toy bayram eləməklik müsəlman aləmində. Çox yerlərdə bundan böyük bir zülüm, bir cinayət, bir vəhşət, bir dəhşət harada görülə bilər? Eyni halda ki, mən dilimdə deyirəm, ya Rasulullah, sevirəm səni, başım qurban, canım qurban, amma balaları bu cür müsibətlə, baxmayaraq ki, bunlar oldu, amma həmin gündə bayramdan sonra, 3 gündən sonra Allah təbarikə və təala yenə Maidə surəsinin 3-cü ayəsində, hala o ayələri dəyişiblər sonradan, onu ora qoyublar, bunu buna qoyublar, ya Allah təbarikə və təala onu hansı bir şəraitlə nazil eləyib, öz yerində əl-yəvmə əkməltu ləkum dinəkum və ətməmtu aləykum ni'məti və rəzitu ləkumul islamə. Dina, üç mühüm məsələni Allah təbarikə və təala rəhbərlik seçiləndən sonra bəyan eləyir. Birinci budur ki, ya Rəsulullah, bütün müsəlmanlar Maidə surəsinin 3-cü ayəsində rəhbəri seçiləndən sonra sizin dininiz təkmil oldu. Yəni, rəhbərlik ən böyük nemətdir. Dini, din, əqidə bir cəmiyyətdə o vaxt təkmil olunur ki, O cəmiyyət, o müsəlman cəmiyyəti, müsəlman ölkəsi, adım müsəlman qoyan ölkə İslamı özü üçün bir qanun qərar versin. Əl-yəvmə əkməltü ləkum dinukum və İslamı qərar versin, sözdə yox,
İslamla Yezid'i bir yerde tutmasın. Necə Yezidler, diktatorlar, bünler, milyardlar xərcləyirlər, oğrular, şərabxorlar gəlirlər, özlərinə cəmaatdan rəy yığırlar. Bu cəmaat da fikirləşmir ki, bu xalq, bu müsəlman. Axı mənim dinim var, mənim Quranım var, mənim kitabım var, mənim imamım var, mənim peyğəmbərim var, mənim rəhbərim imamlardır. İmamlar da gedəndə mənə rəhbər kimi alimləri tapşırıb, alimlərimiz də, müştəhidlərimiz də ədalətlidir. Vilayət var, vilayət-i fəqih var. Bu imamların yolun gedən müqavimətçi, adil şəxslər var. Mən niyə görə bunları qoymalıyam kənara? Hansı səbəbə görə? Gəlib bir diktatoru, bir Yezidi özümə bir rəhbər seçməliyəm. Müsəlman cəmiyyətində. Əlbəttə o cəmiyyətdə din təkmil deyil. Orada din naqizdir. O cəmiyyəti ki, konstitusiyası, ana hüquq əsas konstitusiyası, Quran, Peyğəmbər, Əhl-i Beyt əleyhissalam deyil və onların göstərdiyi, yəni Allahın yolu deyil, o ölkə naqizdir. Orada İslam da naqizdir, din də naqisi, iman da naqisi, əqidə də naqisi və o cəmiyyət də günahkardır. Nə qədər ki, dinlərin təkmilləşdirməyiblər. Allah təbarək və təala, din yəni qanun, qanun ilahi, yəni Peyğəmbərin, imamın rəhbərliyi, onların tapşırdığı insanların, alimlərin, müştəhidlərin rəhbərliyi. Ona görə biz, rəhmətli Həzrəti Ayətullah Əl-Üzma, Seyyid Xümeyni Ruhullahın inqilabın gözümüz, bəbəyimiz kimi sevməliyik və ona eşq bağlamalıyıq. Bugünkü Vəliyi Fəqi ki onun rəhbəri Ayətullah Əl-Üzma Seyyid Əli Xameneyi Vilayəti Fəqi bu dinin təkmilləşməsin, bu xalq gəlib yığışıb neçə milyon şəhid verməli ilə və bugünkü mübarizə meydanında hifz eləyiblər bunlar bu dini. Bütün cəmiyyətlər belə bir nizam hüquq sistemi üzərində qurulmalıdır. Fasiqlərdən rəhbər çıxmayacaq müsəlman aləminə. Masonların təyin elədiyi rəhbərlər, yəzidlər, diktatorlar nə bu xalqın dininə ehtiram eləyəcək, nə bu xalqın mənəviyyətinə, nə namusuna, nə qeyrətinə, nə torpağına, nə müstəqilliyinə. Yeganə ölkədir ki, bütün dünya düşdü üstünə, yenə təkrar eləyirəm. Bir metr də öz ölkəsindən yer vermədi. Niyə görə? Çünki dinlərin təkmilləşdirdilər. Çünki rəhbərlərin bildilər kimi seçmək lazımdır. Rəhmətli İmam Xümeyni rəhmətullah gəldilər, rəhbər seçdilər özünə. Bütün dünya düşdü, əllərində də nə raketləri vardı, nə qıratları vardı, heç nə, heç bir boş əllə, beş atlanla, beş dənə gülləsi olan avtomatla Kalaşnikov da yox idi. O qədər onların heç bir samolyotda təyyarələr də yox idi, qırcılar da yox idi, topları da yox idi, tankları da yox idi. Boş əllə, amma ya Hüseyn dinin təkmilləşdirilmiş forması ilə, yəni ilahi eşq, məktəbi Quran, Əhl-i Beyt əleyhissalam, Kərbəla məktəbi ilə boş əllə bir ölkə ilə yox, indi bizə deyirlər bir dənə ölkə qoymur, filan ölkə qoymur ala. 35 dünya ölkəsi ilə Amerika, Ərəbistan, Pakistan, nə bilim, müsəlman ölkələrin əksəriyyəti, İsrail, bütün Avropa ölkələri, Fransa, Almanya, bütün Avropa ölkələri, 35 ölkə tankı ilə, topu ilə töküldü bu məmləkətin üstünə. Çün Hüseyn məktəbi idi, çün dinlərin təkmilləşdirmişdilər ki, əl-yəvmə əkməltü ləkum dinəkum, Peyğəmbərimizin o sözünü əməl elədilər. Çün konstitusiyaların əvvəlində yazılıb, o vaxtı yazıldı, şah rejimin, diktatura rejimin, fasiq rejimi atdılar, çıxartdılar, deyirlər, bizim yolumuz Quran, Allaha eşq, məhəbbət, Quran, Peyğəmbər, Əhl-i Beyt əleyhissalam 14 məsumun yoludur. İndi buna nə qədər əməl eləyəcəklər, o özü, amma yol budur. Peyğəmbərin sözünə məgər əməl elədilər. Məgər həmin Qədirxumdan 3 ay sonra Peyğəmbərin balalarını tikə-tikə doğramadılar ki. Bugün də biz, müsəlman məmləkətləri, bu yolu dinimizi əvvəl təkmilləşdirməliyik. Mübarizə, müqavimət bu yolda gedməlidir. Öz millətimizin, öz dinimizi, öz əqidəmizi,
öz memleketlerimizde öz qeyrətli cavanlarımızın, yəni Hüseyn aşıqlarımızın, Kərbəla məktəbinin aşıqlarının əlinə vermək lazımdır, onlara rəy vermək lazımdır. Və ətməmtu əleykum ni'məti ayənin davamında buyurur ki, Maidə 3, sən ki rəhbəri elam elədin müsəlmanlar, rəhbəriniz buradadır, sizin ni'mətiniz də tamamlaşdı. Bəs hər kəs, hər müsəlman ölkəsi, hər bəşər, bütün insanlar bu yolu getməlidir. Hər bəşər istəsə ki, bilsə ki, Allahın bulalar neyməti tamam olub ya yox, baxmalıdır öz rəhbərlərinə. Kimi rəhbər seçmişəm yuxarıda? Başımda oturub mənə göstəriş verən banditdir, quldurdur, şərabxordur, oğrudur, bu xalqın malın yiyəndir, bu xalqa zülm eləyəndir, bu xalqın qeyrətin, namusun tapdalayandır, bu xalqı bütün müsibətlərin başına açıb bunlara zülm eləyəndir, ya gözəl bir şəxsiyyətdir, Allah bəndəsidir, Qurandır, Peyğəmbərdir, Əhl-i Beyt əleyhissalam yolun gedəndir, qeyrətlidir, namusludur. Bunlar neyməti ilahidir. Bəs bir millətin dini təkmil olmur vilayəti ilə, rəhbəriyyəti ilə. Bu da müsəlman ölkələrində getdi. Daş başına düşür o müsəlman xalqın ki, o müsəlman xalq, müsəlman xalq ola, Əhl-i Beyt əleyhissalamın yoluna gedə, onun pasportunda onun namusunun, qeyrətinin, qadınlarının, qız uşaqlarının başına qoymayalar ki, örpək ötürə və bunu qəbul eləyə və o müsəlman xalq da mışıl-mışıl yeyib yata. Hansı neymətdən söhbət edə bilər? Deməli, neymət də əksər müsəlman ölkələrində, o cümlədə bizdə neyməti ilahi də tamam olmayıb. Nə vaxt tamam olacaq? O vaxt tamam olacaq ki, biz hər bir müsəlman xalq, ölkə ilahi neyməti, yəni rəhbərlik məsələsini həll eləsin. İmam-ı zamanın köməkçilərini gətirsin, hüseynçiləri gətirsin, aşıqları gətirsin, qeyrətli namuslu general Polad Həşimov kimiləri gətirsin, mübarizləri gətirsinlər, bu millətin başında otuzdursunlar bu bədbəxt xalqlar, müsəlman xalqları. Onda biləcəklər ki, ilahi neymət, yəni rəhbəriyyət nə deməkdir? Fil qulağında yatıb xırıl-xırıl xorullamağa dəyməz. Və nəhayət Allah təbarikə və təala buyurur ki, ayədə və rəzitu ləkumul islamə dinə və əgər yəni bu iki dininizi kamilləşdirsiniz, yəni rəhbəriyyət üç şeylə bağlıdır. Vilayət-i Əmirəl-Möminin Qədirxum ki, bu qədər mühümdür tarixdə və ən böyük bayramdır, din onda kamilləşir ki, rəhbərlər düzgün seçilsin, ruhanilər, alimlər, ziyalılar, insanları düzgün rəhbər seçib. Düzgün rəhbər kim? Düzgün din seçib. Din elə həmin rəhbəriyyət deməkdir. Din qanun deməkdir. Din hüquq deməkdir. Din ədalət deməkdir. Din şərəf deməkdir. Din müstəqillik deməkdir. Ona görə bu məktəbin, əsl məktəbin, yəni vilayət-i Əmirəl-Möminin, Əhl-i Beyt məktəbinin bütün dünyada düşüblər üstünə, hər tərəfli, əvvəl İslamı vırsınlar, Daişi gətirdilər, baş kəsənləri, sonra o da alınmasa, müsəlmanların içərisinə sünni-şiyə söhbəti, o da alınmasa üçün birləşməsinlər. Bu prizma ki, bizə Qur'an-ı Kerimin Maidə surəsinin 3-cü ayəsi Əmirəl-Möminin vilayət-i rəhbərliyinə bəyan olunur, din təkmil olmasın, yəni hamı bir dində bir rəhbəriydi olmasın, hamı neyməti rəhbərlikdən istifadə eləyə bilməsin və hamı da İslamda olmasın. Rəzitu ləkumul dinə İslamə, rəzitu ləkumul İslamə dinə. Dində hansı dindir? Sonuncu din İslam. O da nə oldu? Quran, Peyğəmbər, Əhl-i Beyt əleyhissalamın məktəbi. Bəs o cəmiyyəti ki, o müsəlman cəmiyyəti ki, İslam prinsipləri ilə özünün dinin, qanunların və rəhbərliyin seçib təkmilləşdirə bilmir və bu yolda qədəm atmaq belə fikri yoxdur. O alimlər, o ruhanilər də bu yolda insanları Allahla bağladığı əhd-peymanla gətirib bir yerə gətirə bilmirlər. İnanın, o cəmiyyətdə daimən müsibət olacaq, daimən bədbəxtçilik olacaq, amma xoşa o cəmiyyətlərin halına ki, artıq bu dini, yəni üç prinsipi, rəhbərlik, din neymətin, Allahın neymətin,
və İslam dininin qanun hüquq kimi özü üçün öz cəmiyyətə təşmilləşməsin, yəni Peyğəmbər və Əhl-i Beyt əleyhissalamın məktəbin, Quran məktəbin təsdiq eləmələri özü bir dənə neymətdir, amma onun icrası, onun yolunda mübarizəsi var. Allah təbarik və təala da əmr vədə verir. Vədəllahu ləzina amənu minkum və əmilus salihat. Əgər siz biz deyən bu yolu geçsiniz, yəni Quranı, Peyğəmbəri, Əhl-i Beyt əleyhissalamın öz cəmiyyəti üzrə tətbiq eləyə bilsiniz, bu yolda mübarizə aparsınız, torpağınızı qorusunuz, müstəqilliyinizi qorusunuz, dininizi qorusunuz, salim, sağlam, Əhl-i Beyt yolun gedən, İmam-ı Zaman yolun gedən Hüseynçiləri rəhbər kimi qərar versiniz, ayə Nur surəsi 55-ci ayədə Allah təbarikə və təala İmam Zamanın vədəsini verir. Vədəlləzinə amənu. Və bütün bu Qədir Xumun bu prinsiplərin, üç mühüm prinsipin, üç mühüm sütunun əgər bu yolda iqdam eləsiniz, mübarizə aparsınız, zindana düşəniniz olsa, şəhid olanlarınız olsa və bu yolda malı ilə, canı ilə fəaliyyət eləyə bilsiniz, hərə öz yerində, biri bu xeyməni, biri o xeyməni, o təşkilatı, bütün bu nəticələr gəlib Allah təbarikə və təalanın razılığın ələ gətirməli ilə səbəb olsa, ləyəstəxlifənəhum fil ərz. Kəməstəxləfəllə min qəbluhum, siz imam-ı zamanınızı mən zuhur elətdirəcəm, yer kürəsi, bütün bəşəriyyət sizin bu rəşadət üzrən, bu müqavimət üzrən, bu hərəkət üzrəni ki, bu üç prinsip əsasında, yəni Peyğəmbər, Quran, Peyğəmbər, Əhl-i Beyt əleyhissalamın, din-i İslamın rəhbəriyyətin başçılığı ilə siz qalib gələsiniz, imam-ı zamanı zuhur eləcək, sonra nə olacaq? Vələ yuməkkinənə ləhum dinuhumun ləzir təzaləhum. Sizin üçün, yəni bütün bəşər üçün hər yerdə Quran bərpa olunacaq. Yəni Allah təala vədə verir və biz vədiyə tərəf gedirik. Biz bu vədiyə tərəf gedirik. Bu virusun, mirusun boş-boş təbliğatlara baxmayın. Bu zalimların at oynatmasına baxmayın. Zaman gedir Allahın razılıq aldığı dinə tərəf. Yəni bu Qədir Xuma tərəf. İmam-ı zamanın zuhuruna tərəf. Amma nə vaxt olacaq? Gərək mübarizə ola, gərək müqavimət ola. Və lə yübəddilənəhum min bə'di xovhim əmnə. Allah buyurur, əgər belə geçsiniz və bu hərəkət başlasa, bu müqavimət başlasa, hərə öz yerində, ona verilən ömürlə, canla, mən bilmirəm bugün varam, yoxam, ola bilər bugün mən varam, bugün mübarizədə olmasam, bu niyyətlə mən hərəkət eləməsəm, sabah bədbəxt olaram, axşam dünyadan getdim, sabah oldum bədbəxt. Arxadan baxacam o aləmdən ki, ilahi, qaytar mənim mübarizəyə gedirəm. Yox, qutardı ömrün. Bəs bugün fürsətimiz var ki, bu mübarizədə, bu müqavimətdə iştirak eləyək və Allah təbarikə və təala söz verir ki, əgər mübarizə aparsanız, imam-ı zaman zuhur eləyər, bütün dininiz təkmilləşər və bütün qorxduğunuz şeylərin hamısı əminəmanlığa çevrilər. Yəni, dinin məğzi budur. Dində zorakılıq yoxdur. Dində mübarizə, müqavimət var, şəhadət var. Nəticəsi nədir? Nəticəsi əminəmanlıq, sülh, əmniyyət, ədalət, müstəqillik, zorakılıqdan kənar, fasiqlərə yer olmamaqlıq, bunlardır dinin nəticəsi. İman da budur. İman, yəni mömin olan yerdə bir kişi bir kişiyə bir söz deyə bilməz. Mömin olan yerdə, yəni xalis Allah deyən mömin olan yerdə bir kişi bir kişinin xətrinə dəyə bilməz. Mömin, yəni başdan ayağa fədakarlıq. Mömin, yəni bütün vücudu ilə o din qardaşının xidmətində olmaqlıq, gecə gündüz, təmənnasız, fransız, minnətsiz, fransız. Mömin buna deyərlər. Əminiyyət də o vaxt vücuda gəlir ki, cəmiyyət bu prinsiplə qabağa geçsin, inkişaf eləsin. Allah təbarikə və təala bizə bu yolda inşallah tofiq versin. Bu yolda inşallah bütün mübarizələrdə, bütün müqavimətlərdə öndə gedib Allahın razılığı əsasında feyzə yetirməkliyi, Kərbəla şəhidlərinə qoşulmalığı bizə nəsib eləsin. Vəssalamu aleykum və rəhmətullah və bərəkat.